Qiymətli dostlarım, avtobus şoförünə bax nə göstərir. Bunun qazacağı, bunun tərbiyəsi. Paytaxt sakinlərindən biri Bakı Nəqliyyat Agentliyinin balansında olan ictimai nəqliyyat vasitələrinin özbaşınalığından şikayətçidir. Vətəndaş real vəziyyəti çəkərək göstərir ki, iki avtobus sürücüsü bir-biri ilə mübahisə edir və nəticədə yüzlərlə maşın onların bir-birinə yol verməməyinə görə yolda gözləmək məcburiyyətində qalır. Bakı Nəqliyyat Agentliyinin sürücüsü ictimai yerdə etik davranış kodeksini kobud şəkildə pozaraq vətəndaşa əl işarəsi ilə təhqiramiz davranış nümayiş etdirir. Bu kimi əxlaqı zəif, özünü apara bilməyən, cəmiyyətə açıq tərbiyəsizlik edən birinin Bakı Nəqliyyat Agentliyi tərəfində işə götürülməsi təsadüfi ola bilməz. Mətbuat dəfələrlə Bakı Nəqliyyat Agentliyində negatif məlumatlar ictimailəşdiriblər. Bunun səbəbi isə cəmiyyətə və dövlətə açıq etimasızlıq nümayiş etdirən Bakı Nəqliyyat Agentliyinin işçilərinə qarşı gözün üstə qaşın var deyilməməsidir. Necə deyərlər, taylı tayını tapar. İşçisinin davranış tərzini dəstəkləyən rəhbərlik də bu sürücüdən heç nə ilə fərqlənə bilməz. Bütün bu hadisələrə Bakı Nəqliyyat Agentliyinin rəhbərliyinin açıqlamalarını gözləyirik. Bunu baxın nömrəsi, burada bunun mənə əl göstərir, belə eləyir. Bax, bunun tərbiyəsidir. Bu insanın avtobusu bir saat gözləyir, burada yol verdiyəndə heç kimə yol vermir. Bu boyda saxalı dalar köçüktürür. Və burada da yol qazanlar heç kim ya oradan ya buradan yol açmırlar. Və durub hər ikisi də şoförlər spor eləyirlər. Bu şoför, bax bu da dövlət maşın nömrəsiləri. Bu ikisi də spor eləyirlər, baxın. Bu boyda millət, bu boyda bu iki dənə şoförün sporuna qalıb gözləyir. Əsasən də spor eləyən budur. Deyəndə dalana ver, vermir. Sən mənə bəli barmağı göstərirdin də, hə? Sənə göstərirəm. Hə, bax, bu şoför, adın nədir sənin? Əl-Öysət. Əl-Öysət adlı şoför, bu nəqərənin maşını. Bunlara kim bu boyda voli verib? Bunları kim bu boyda qudurublar ki, buna bu şoför mənə barmaq göstərir və özünü ağlı bu boyda maşınları da mən göstərəcəm ki, mən narahat olma. Və insanların hüquqlarını bu cür pozurlar. Mən bayaq dedim ki, siz niyə bu boyda ikiniz də spor? Bax, bu da maşınlar bir saat gözləyirik. Bir saat biz bunu, bu şoför sporlaşır qabağdakı şoförünə, ya dala verir, ya da qabağa. Deyirəm ki, mənim maşınım unutub. Yəni, baxın, bu sporlaşaraq, əziz, belə deyim, mühafizə qurumları, dostlar, əziz, nə bilim, avtobusu bunu verən adamlar, buna bir baxan var ya yox, bu nə dərəcədə insan bu şoför barmaq göstərir. Yəni ki, əl eləyir. İndi mən bundan şikayət eləyəcəm. Ya görsün ki, mənə niyə görə barmaq göstərir. Yol ver dediyi təqdirdə.